Rusiya Müdafiə Nazirliyi Ukraynadakı müharibəyə dair yeni görüntülər yayıb. Videoda Su-34 qırıcı bombardımançı təyyarələrinin Ukrayna qoşunlarının infrastruktur obyektlərini vurması əks olunub. Nazirlik onu da vurğulayıb ki, Rusiya aerokosmik qüvvələrinin operativ taktiki aviasiyasının ekipajları geniş spektrli raket və bombalardan istifadə etməklə Ukraynaya məxsus hava və yer hədəflərini aşkar edərək məhv edir. Ukrayna Prezidenti Volodimir Zelenski isə bildirir ki, Rusiya Ukraynanın şərqinə nəzarəti ələ keçirmək üçün geniş miqyaslı hücuma başlayıb. İndi deyə bilərik ki, Rusiya qoşunları uzun müddətdir hazırlaşdıqları Donbas uğrunda döyüşə başlayıblar. Bütün ordunun çox əhəmiyyətli bir hissəsi bu hücum üçün cəmləşib. Ora nə qədər Rusiyalı hərbisi gətirsə də döyüşəcəyik. Biz özümüzü müdafiə edəcəyik. Bunu hər gün edəcəyik. Biz Ukraynaya aid heç nəyi verməyəcəyik. Başqasınınkı da bizə lazım deyil.